Funt sterling Downing Street'ten gələn xəbərlərlə yüksəlişə keçib, amma dərin iqtisadi siyasi böhran yaşayan Böyük Britaniyada funt sterlingin taleyi sual altındadır. Beynəlxalq reyting agentliklərinin proqnozları sterlingin uzunmüddətli perspektivdə qaranlıq qaldığını, analitiklər isə yeni hökumətin maliyyə bazarlarına müsbət siqnal ötürdüyünü deyir. İngiltərə xalqı yeni həftəyə yeni baş nazirin təyinatı ilə başlayıb. Oktyabrın 24-də keçmiş maliyyə naziri Rişi Sunakın ölkənin yeni baş naziri seçilməsi ilə Britaniya funtu bahalaşıb. Funt əsas valyutalar arasında artım üzrə lider olub. Boris Johnsonun namizədliyini geri götürməsindən sonra Asiya sessiyası zamanı funt dollar nisbəti 1 dollar 14 sent səviyyəsinə yüksəlib. Daha sonra cütlük mövqeyini bir qədər itirib və 0,2% ucuzlaşaraq 1 dollar 12 sent səviyyəsinə düşüb. Funtun avroya qarşı tərəddüdü daha güclü olub. Avro-funt nisbəti 0,25% ucuzlaşıb. Ekspertlər Sunakın baş nazirliyinin siyasi dramı sakitləşdirəcəyini, lakin Böyük Britaniyanın hələ də beynəlxalq bazarlar üçün təhlükəli yerdə olduğunu hesab edir. Təqribən 5 gün öncə xanım Liz Truss'ın istifasından bugünə qədər olan müddətdə funt sterling 0,97% dəyər qazanaraq 1,13 ABŞ dolları dəyərində qiymətləndirildi. Və 25 oktyabr tarixində Böyük Britaniya baş nazir postuna vahid namizəd kimi təyin olunan cənab Rişi Sunakın bu istiqamətdə fəaliyyəti mütəxəssislər tərəfindən böyük maraq doğurur. Caxton Payments Limited şirkətinin aparıcı analitiki cənab Michael Brown'un fikirləri bu istiqamətdə nikbindir. O, Rishi Sunak'ın bu posta Britaniya əhalisinin Britaniya hökumətinə olan etibarını yenidən qazanacağını və qısa müddətli perspektivdə Böyük Britaniya milli valyutası funt sterlingin öz dəyərini qoruyacağını və dəyər qazanacağını düşünür. Başqa bir mütəxəssis Dutch Saxo Bank'ın milli valyutalar və strategiyalar departamentinin sədri cənab Joe Hardin'in fikirlərinə görə bu istiqamətdə Rishi Sunak'ın çox güclü bir maliyyə strategiyası yoxdur. Digər tərəfdən, Moody's reyting agentliyi Böyük Britaniyanın reyting proqnozunu aşağı salıb. Böyük Britaniyanın xarici və milli valyutalarda uzun müddətli reytingi proqnozunu stabildən negativə indirib. Agentlik qərarını zəif iqtisadi artım və yüksək inflasiya fonunda siyasətdə qeyri-müəyyənliyinin artması ilə əlaqələndirib. İlin əvvəlindən ölkədə ümumi daxili məhsulun artımının yavaşladığı və bu tendensiyanın növbəti rüblərdə də davam edəcəyi bildirilib. Yeri gəlmişkən, digər beynəlxalq maliyyə agentliyinin Goldman Sachs'ın da Britaniya iqtisadiyyatı üçün gözləntiləri pessimistdir. 2023-cü il daralma gözləntisini 0,4%-dən 1%-ə qaldırıb. Qurumun təhlilinə görə Böyük Britaniyanın növbəti dərin repressiya gözləyir. Daha bir bədbin investisiya bankından verilib. Şirkətin təhlillərində 2023-cü il üçün daralma gözləntisi 0,4%-dən 1%-ə qaldırılıb. Analitiklərin fikrincə, Böyük Britaniyanın əsas iqtisadi və maliyyə problemləri davam etdiyi üçün sterlingin uzun müddətli perspektivi qaranlıqdır. Maliyyə xaosunun fonunda İngiltərə xalqını Downing Street-də kimin oturduğundan daha çox onun nə qərar verəcəyi maraqlandırır. Qeyd edək ki, cəmi ay yarım hakimiyyətdə qalan keçmiş baş nazir Liz Truss'ın açıqladığı büdcə ixtisarı paketi bazarlarda təlatüm yaratdı. Ümumilikdə 45 milyard funt sterling məbləğində vergi indirimlərini həyata keçirəcəyini bildirdikdən sonra isə İngiliz funtu dollar qarşısında tarixin ən aşağı səviyyəsinə indi. Maliyyə sehirbazı adlandırılan George Soros'un belə vaxtı ilə ölkə valyutasını bu qədər çöktürmədiyi bildirilir.